Salam dəyərli izləyicilər, hər birinizi xoş gördük. Gününüz xeyirli, uğurlu olsun mənim əzizlərim. Əzizlərim, bugün biz əncir mürəbbəsi bişiririk. Həyətdən salamlayıram sizi. İndi əncirləri yığaq. Artıq əncirləri yığıb qurtardım. Üzərindən bir qədər su keçirdim. Qoydum, suyu da süzüldü. İndi əzizlərim, istəsək əgər, bax, bunun qabığını soyub da bişirə bilərik. Mən qabığını soymaq istəmirəm. Öz həyətimizin əncirdir. Həm də qabığı da çox xeyirlidir. Sadəcə, belə qara nöqtələrini kəsib çıxaracağım. Sadəcə qara nöqtəsini kəsdim. Qalan hissəsi qalır. Mən əncirlərin qara nöqtələrini təmizlədim, əzizlərim. Çox deyildi onsuz da, bəzilərində vardı, əncirləri də seçdim. Təxminən hamısı eyni böyüklükdədir, görüntüsü gözəl olsun deyə. İndi baxın, əncirləri götürürük çəngəllə. 2-3 yerdən, bax bu qayda ilə deşirik ki, onda şərbət bunun içinə dolur, əncirlər əzilmir, dolu görünür. Mən əncir mürəbbəsini şərbət hazırlayıb bişirməyə üstünlük verirəm. Amma siz istəsəniz, üzərinə şəkər tozu səpib, 5-6 saat gözləyib elə də bişirə bilərsiniz. Şərbəti hazırlamaq üçün mən 1 kg meyvəyə 850 qram şəkər tozu götürəcəm, 1 stəkan su. Amma siz dadına baxın, ola bilir ki, əncir bir qədər şirin, bəzən olur ki, dadı şirin olmur. Onda şəkər tozunu bir qədər artırıb azalda bilərsiniz. Bu sizin zövqünüzə bağlı bir işdir. Şərbəti hazırlayırıq. 4 kg meyvə var, 3 kg 400 qram şəkər tozu götürmüşəm. 4 stəkan su əlavə edib şərbəti bişiririk. Əvvəlcə şərbəti van odun üzərində bişiririk. Qarışdırırıq ki, div vurmasın. Şərbət qaynara düşəndən sonra qazın odunu axıracan açacaq. Şərbət artıq qaynayır. Meyvələri qaynayan şərbətin içərisinə əlavə edirik. Meyvələri əlavə elədim. İndi qazın dərəcəsinə axıracan açıram. Ara-ara da ehtiyatla bu qayda ilə taxta qaşıqla qarışdırırıq ki, şərbət hər yerlə eyni qaydada paylansın. Mürəbbəmiz qaynara düşüb, üzərinə çox az kəf çıxıb. Təmiz olduğu üçün, öz həyətimizin əncir olduğu üçün kəfi az çıxır. Fikir verir sizə, əzizlərim, baxın. Toxum da yoxdur. Çox gözəl. İnşallah mürəbbəmiz alınacaq. İndi mən kəfləri yığım. Qalan prosesləri sizinlə bölüşəcəm. Artıq 30 dəqiqədir ki, bizim mürəbbəmiz qaynayır. Yenə üzərinə bir qədər kəf çıxır. Kəflərini təmiz yığırıq mürəbbədə. Bu şərtdir. Kəf təmiz yığılmalıdır ki, mürəbbəmiz xarab olmasın. Mürəbbəmizi də, əncirlərimizi də görürsünüz, sap-sarı. Həm çox böyük deyil, bu əsl mürəbbəlik əncirdir, əzizlərim. Bir qədər də qaynasın, sonra yoxlayacağım bir kənarda, suyundan götürüb. Son prosesi də sizlərlə bölüşəcəm. Əncir mürəbbəmiz artıq olmağa hazırlaşır, qaynamasından, köpüyündən bilirik bunu. İndi çay qaşığının yarısı qədər limon duzu əlavə edirəm. Əncir mürəbbəsinə limon duzu mütləq əlavə eləmək lazımdır. Ərik kimi, bu da tez xarab olan mürəbbələrdəndir. Ona görə limon duzu xarab olmasının qarşısını alır. Mürəbbənin suyundan bir qədər götürürəm, əzizlərim.
hazır olub olmamasını yoxlamaq üçün. İndi gözləyirik bir qədər soyusun, ondan sonra yoxlayarız. Soyuyub artıq yoxlayaq görək mürəbbəmiz hazırdır ya yox. Belə bir xətt çəkirik və yaxud baxın damcıların düşmə ağırlığına baxın. Artıq bizim mürəbbəmiz hazırdır. Baxın bu qayda ilərdikdə də görürsünüz üzəri qaysaq bağlayıb ağır-ağır tərpənir. Mürəbbəmiz artıq hazırdır. Ocağın altını söndürdüm. Üzərində fikir verirsinizsə bir qədər kəflər qalıb. Onu mütləq isti halda yığmaq lazımdır ki, mürəbbənin içərisinə hopmasın. Mürəbbəmiz artıq soyuyub, əzizlərim. Tərifləmək kimi olmasın, çox gözəl mürəbbəmiz alındı. Baxın, qalınlığı, hər bir şey öz yerindədir. İndi bankalara yığaq. Mürəbbəni artıq bankalara yığdım, əzizlərim. Ümid edirəm ki, bəyəndiniz. Əgər bəyəndinizsə, rəylərinizi yazın, videolarımı bəyənin. Yeni videolarımdan xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. Bildirimləri aktiv edin. Videolarımı yaxınlarınızla paylaşıb kanalıma dəstək olun. Hər birinizə əvvəlcədən təşəkkür edirəm. İnşallah gələn videolarda görüşərik. Sağ olun.